Xəbər verdiyimiz kimi, Qarabağda qondarma rejimin prezidenti olmuş Arayik Arutyunyan Azərbaycan Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Azərbaycanın Baş Prokurorluğu tərəfindən onun barəsində hələ 2020-ci ilin oktyabrında cinayət işi açılıb. Belə ki, o həm də Gəncə şəhərində mülki əhaliyə qarşı törədilmiş terror əməllərinə görə ittiham olunur. Həmin ilin oktyabrın 4-də Arutyunyanın özü də rəsmi sosial şəbəkə hesablarında Gəncənin mülki əhalisinin sıx yaşadığı məntəqələrin ağır artilleriyadan atəşə tutulması barədə göstəriş verdiyini etiraf etmişdi. Mənim əmrimə əsasən bugün Ermənistan ordusu tərəfindən Gəncə şəhərindəki hərbi obyektləri zərərsizləşdirmək üçün bir neçə raket zərbələri endirilib. Arutyunyan cinayət əməlinə bu cür don geyindirmişdi. Gəncədə ümumilikdə 26 mülki azərbaycanlının ölümü ilə nəticələnən raket zərbələrinin Azərbaycanın o zaman işğal altında olan Kəlbəcər və Xankəndi şəhərləri ərazisində yerləşən Ermənistanın hərbi bazalarından endirildiyi müəyyən olunmuşdu. Nəticədə barəsində həbs qərarı çıxarılan Arayik Arutyunyan beynəlxalq axtarışa verilmişdi. O, terror, müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlərdə ittiham olunurdu. Onu da qeyd edək ki, Azərbaycanın baş prokuroru Kamran Əliyev 2 gün öncə jurnalistlərə açıqlamasında separatçılara müraciət edərək onları könüllü təslim olmağa çağırmışdı. Separatçı rejimin axtarışda olan şəxslərinə müraciət edərək onları könüllü olaraq təslim olmağa çağırıram. Onsuz da gec-tez həbs ediləcəklər. Separatçıların saxlanılmasında sözsüz ki, gecə-gündüz ayıq-sayıq xidmət aparan Dövlət Təhlükəsizliyi Xidmətinin də peşəkarlığını qeyd etmək lazımdır.